Düz bıçaklı üç bıçağı böyük katetlə toxunan çevrə bu katetin qarşısındakı iti bıçaq təpəsindən keçir. Katetlər 12 cm, 16 cm və çevrənin mərkəzi hipotenuzun üzərində olarsa, çevrənin radiusunu tapın. Əgər çevrə böyük katetə toxunarsa, 16 BS-də, 12 AB-də. Pifaqor teoreminə görə ilk öncə AS-ni araşdıraq. Kök altında 12 ilə 16-nın kvadratları cəmi. Kök altında 144 üzərinə gəl 256 400, yəni 20-dir. Hipotenuz 20-dir və çevrənin mərkəzi hipotenuzun üzərindədirsə, göstərilən OK məsafəsi çevrənin radiusudursa, AO radiusdur, OC 20 çıxılsın nərdəsə. Belə bir üç bucaqla böyük üç bucaq bir-birinə oxşar olan üç bucaqlardır. Onda OC-nin AS-yə nisbəti bərabərdir. OK-nın AB-yə olan nisbəti, yəni 20 çıxılsın R-in 20-yə nisbəti bərabərdir. R bölünsün 12. Sağ solu kiçik ədədlər olsun deyə ixtisar da apara bilərik. 4-ə 3, 4-ə 5 və çarpaz vursaq 5R bərabərdir 60 çıxılsın 3R, 8R bərabər 60-dırsa, R də bərabərdir 60-ı 8-ə böldükdə 7 tam, onda 5 A variantı.